Salam mənim qardaşlarım, aslanlarım, şirlərim. Hər vaxtınız xeyir olsun. Xərçəng xəstələri diqqətlə qulaq asın. Çünki mənə zəng vururlar. Xərçəng xəstəsi, qardaşım, mənim evimdə xəstəm var, iştahası yoxdur. Əziyyət çəkir. Bədəni halsız, yerindən qalxmağa əziyyət çəkir. Bax, xərçəng xəstələri, diqqətlə qulaq asın. Bu dəqiqə sezondur. Bugünü sabaha qoymayın, sabahı da bir günə qoymayın. Gedin, tapın, yoldaşınız bağlasın. Bazarlarda 2 manatadır kilosu. Xərçəngin bir nömrəli dərmanını mən sizə deyirəm. Bax, Quran haqqı deyirəm. And olsun yaradana. Çünki onun elə bir xəstələr var, məni tanıyırlar, illərlə gəlib məndən aparırlar. Mən də ona dedim ki, gedin alın eləyin də, məndən niyə alırsınız? Bax, bazarlarda gedin, muşmulla meyvəsi var. Muşmulla, sarı. Tumu da fındıq ləpəsinə oxşayır. Yaponsk əzgil deyirlər, muşmulla meyvəsi deyirlər. Bunu elə bazarda kimə düşsün, kilosu da ucuz olur. 2 manat 50 köpük, 3 manat. Qəşəng meyvədir. O meyvədən alın, evdə kompot pişirin, pesok qatmadan. Yəni bir armudu, necə sənədim, yarım çay qaşığı acı azmaz atqinən. Amma yarım çay qaşığının ucunda hindi tozunu atın kompotun içinə. Yəni ki, düzəltdiyiniz pulkanın içinə bağlayırsınızsa, qaynadırsınızsa, tökürsünüzsə, qaynadırsınız. Bir yarım çay qaşığı hindi tozu da atın içinə, bağlayın alsın. Bir tulkaya hindi tozu yarım çay qaşığının ucunda. Muşmulla meyvəsini kompot bağladınız. Doldurduğunuz tulkaya qapağını bağlamamışdan qabaq yarım çay qaşığının ucunda tulkaya tökürsən hindi tozunu ağzını bağlayın. 10 gün 15 gün qalandan sonra verin xəstəyə gündəlik su əvəzi içsin. Muşmulla meyvəsi bir nömrəli xərçəngin dərmanıdır. Burada kommentdə yazsın bir bacım var, 2 ildir məndən o komportdan aparırdı. Tanış var, bağlayır, ondan alıb buna verirəm, aparır, savabdır da. Görün xəstəsi necə yaxşı olur. Yaxşı özünü yaxşı hiss edir, immunitetini qaldırır. Xərçəngin qidası yağlı olmaz, şirin olmaz. Xərçəngin bir nömrəli yeməyi düyüdür, yağsız düyü, qreçkadır, supdur, sulu xoreylərdir. Ət olmaz ona, qoyun əti, mal əti olmaz, quzu əti vermək lazım. İmkanı var, çepiş əti at. Qaynanmış vəziyyətdə vermək lazım, qızardılmış xərçəngə vermək olmaz. Xəstəliyin daha da ömrünü qısaldırsınız. Kistası, mistası olan insanlar, çaşır bitkisini qaynadın 5 dəqiqə. Lazımı qədər. Gündə 3 dəfə armudu stəkan yarısı qədər için. Xərçəngin dərmanı göyərtilərdir. Get polkada nə qədər göyərti bilirsən, hərisindən bir dəstə al, xırda doğru, hamısını bir-birinə qarşı, adlarını çəkmirəm. Keşli, şüyd, petruşka, liboyu, hamısında vitamindir. Sarımsaq vur ona, göy sarımsağını da al, bu doğru qarşıda, tök üstünə qatığı verirsin. Mən bunu nə qədər başa salım sizə? Yox, gedib xərçəngə paxlava verirsiniz. Bal alıb verirsiniz. Bal olar, fruktoza bal. Bu dəqiqə hamı da gizdirmə baldır. Bal olar, yarım çay qaşığı, səhər ac qarnından yarım çay qaşığı yatanda. Fruktoza bal. Dağlarda, böyüklərdə qurt varsa, qurtu 4-5 günə məhv eləyən məcunumuz da var. Övladı olmayan, faiz aşağı olan, cinsi zəifliyin əziyyət çəkənlər varsa, bu gözəl məcunlardan zakaz eləyə bilər. Prostatın bir nömrəli dərmandır, yaşlı insanlarda da cinsi zəiflik problemini həll edir. Gedəbəy dağ ballarından uca qutarı istəyənlər nömrəmə zəng vursun 055 939 54 70